Gördüyünüz kimi o kadar da çok çantam yoxdur. Az və istifadə edəcəyim qədər əşyaya sahib olmağı sevirəm. Buradakı çantalarım çox sevdiyim və həmişə işlətdiyim çantalardır. Ən çox sevdiklərim isə bayaq göstərdiyim çəhrayı çantamdır. Bu açıq bənövşəyi və bu qara çantanı yayda istifadə eləməyi çox sevirəm. Bugün mənim çox sevdiyim yeməklərdən biri olan pətənək ciyər qovurması hazırlayacağım. Pətənək gec pişdiyinə görə düdüklü təncərədən istifadə etdim. Düdüklü təncərə xüsusən işləyən xanımlar üçün çox lazımdır məncə. Təsəvvür edin 45 dəqiqəyə ən gec bişən əti belə yup-yumuşaq bişirir. Mən pətənəyi qoydum 30 dəqiqə pişməyə və çox yumuşaq alındı. Qapağını göstərişə uyğun olaraq kilitləyirəm. İçərdəki maye qaynayandan sonra səs çıxardır. O səsi eşitdiyiniz andan etibarən, məsələn, ətdirsə 45 dəqiqə, pətənək üçün 30 dəqiqə kifayət eləyir, gözləyirsiniz. Mən gündəlik olaraq istifadə eləmirəm, amma tələsəndə çox əlimdən tutur. Noxud, lobya kimi paxlalları da içində rahatlıqla pişirmək olur. Elə bugün istifadə eləmişkən sizin üçün də çəkmək istədim. Pətənəklər yağa düşəndən sonra yuyub süzdüyüm ciyərləri də əlavə elədim. Çünki ciyərin onsuz da çox pişməyinə ehtiyac yoxdur. Mən bugün biraz tələsirdim. Ona görə kartofu qıraqda qızartmadım və içinə birbaşa əlavə elədim. Bu zaman kartofun nişastası qoymur ki, pötənə və ciyər yaxşı-yaxşı qızarsın. Bu cür də çox ləzzətli alınır və uşaqların bu formada bişən pötənə ciyəri yeməyi daha rahat. Amma sırf qızarmağını istəyirsinizsə, o halda kartofu qıraqda qızardın.
Pazar günü evdə usta işləmişdi. Ona görə çamaşır otağımın halına bir baxın. Dedim elə buranı səliqəyə salarkən sizin üçün də çəkim. Mən özüm çox xoşlayıram. Səliqəsiz məkanlar təmizlənəndə bu mənim beynimə sanki sakitçilik gətirir. Özüm də əgər evdə istirahət eləyəcəmsə, özümə kitab oxumağa, kofi içməyə vaxt ayıracamsa, gəri ev səliqəli olsun ki, mən ondan zövq ala bilim. Təmizlik edərkən müxtəlif təmizlik məhsullarından da istifadə eləməyi çox sevirəm. Əslində buna ehtiyac yoxdur. Məsələn, xlor, çif krem və qabyan vasitə ilə demək olar ki, evdə hər yeri də təmizləmək olar. Sadəcə bu təmizlik məhsulları təmizliyi daha asan bir hala gətirir, həmçinin daha əyləncəli hala gətirir. Bir də gözəl qoxusu olan, xüsusən limon qoxusu olan təmizlik məhsullarını çox sevirəm. Təmizlikdən sonra evdən çox gözəl qoxu gəlir. Hər təmizlikdən sonra təmizlik bezlərimi bəyaz sabunla yuyuram. Bu bəyaz sabunu Rossmann'dan almışdım, amma marketlərdə də var və bəyaz sabunun çox gözəl qoxusu olur və gözəl də təmizləyir. Təmizlik bezlərimin çoxunu Rossmann'dan almışam, bəzilərini isə Trendyol'da Bileda markasından sifariş eləmişəm. Doğrudan da çox yaxşıdırlar. Kəsmi ilə hazırlanan bütün şirniyyatları çox sevirəm. Ən sevdiyim isə qazayağı peçenyasıdır. Uşaq vaxtı mamam da bizim üçün hazırlayardı. Çox sevirdim. İndi uşaqlarım üçün hazırlayıram mən də. Bu dəfə isə sadə kəsmikli peçenya hazırladım. Peçenya hazırlanarkən biraz da söhbət eləyək. Mənim ən sevdiyim bayram Yeni İl bayramıdır. Bəs sizin ən sevdiyiniz bayram hansıdır? Komentə yazarsınız. İstəyirəm Yeni İldə sizin üçün əsl Yeni İl ab-havasını əks elətdirən maraqlı bir video hazırlayım. Bunun üçün biraz alış-veriş eləmək istədim. Yusk, Pepco, evimiz mağazalarına baxdım. Ürəyim istəyən kimi məhsullar tapa bilmədim. Yəqin hələ ki, yeni il kolleksiyası gəlmədiyinə görədir. Trendyol'da isə elə bir mağaza yoxdur ki, girib oradan hər şeyi ala biləsən. Məsələn, yeni il önlüyü almaq istəyirəm, o tamamilə ayrı bir mağazadadır. Və yaxud da yeni ilə bağlı işıqlandırma ayrı bir mağazadadır. Buna görə tövsiyələrinizi gözləyirəm. Əgər yeni il məhsulları satan yaxşı bir mağaza və yaxud da Trendyol'da hansısa bir brend bilirsinizsə, mənə bu haqda bildirərsiniz. Thank you.
Videomu bura qədər izləyən hər kəsə təşəkkür edirəm. Mənə dəstək olmaq üçün abunə olmağı, like etməyi və koment yazmağı unutmayın. Növbəti videolarda görüşənə dək hələlik. Deyə bil, ev oğru girib, oğru çəkir səni.